Değerli müştəriler, sizə yeni bir ev çekip təqdim edirik Xırdalanda. Çox yaxşı qiymətə satılan 2 mərtəbəli 4 otaqlı kupçalı evdir. Daxil olmuşuq evin içərisinə. Evin isitmə sistemi kombidir. Kombinin aparatı və radiatorları quraşdırılıb. Mətbəx mebeli var. Hamam tualetin aksesuarları var. Birinci mərtəbədə yerləşir. Qonaq otağı, mətbəx, hamam tualet. İkinci mərtəbədə yerləşir. Deməli, 3 yataq otağı və həmçinin hamam tualet. Yaxşı təklifdir, yeri yaxşı yerdir. Qiymət açıqlama bölməsində qeyd ediləcək və ilkin qiymət qoyulacaq, yəni start qiymət, endirim nəzərdə tutulub. Evdə yaşayış yoxdur, burada mətbəxidir, mətbəx mebeli quraşdırılıb, qalır təbii ki, çıxarılmır. Cütdaşla tikilmə evdir. Qalxaq ikinci mərtəbəyə, ikinci mərtəbədə olan otaqlarla tanış olaq. İkinci mərtəbədəyik. Birinci yataq otağıdır. Daha sonra ikinci yataq otağı. Burada ikinci yataq otağı yerləşir. Kifayət qədər iri ölçüsü var bu otağın. Buradan da keçirik digər yataq otağına. Bu da üçüncü yataq otağıdır. Ətraflı məlumat əldə etmək istəsəniz YouTube kanalımıza abunə olun və bizi Instagram səhifəmizdə izləyin. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.